Azərbaycan Kubokunun 1/4 final qarşılaşmasının cavab oyunu Qəzər Lənkəran TV-sinə təqdim edir. Qəzər Lənkəran Interi qəbul edir. İlk görük 2-0 hesabıyla rəqib komandanın xeyrinə başa çatmışdı və bugün Qəzər Lənkəran TV sizə bu oyunu fərqli təqdimatda ilk dəfə olaraq 2 nöqtədən şərhlə təqdim edir. Meydançanın kənarından oyunu mən Ramil Cangirov şərh edəcəm. Şərhçi nöqtəsindən isə Elvin Zəbizadə sizə oyunu təqdim edəcək. Salam Ramil, mən də bütün futbol azarkeşlərini, Xəzər Lənkəran TV izləyicilərini salamlayıram. Az sonra mən ümid edirəm ki, bu fərqli təqdimatda çox maraqlı bir oyuna şahidlik edəcəyik. Sən artıq Xəzər Lənkəranın bəli, start heyətini təqdim edərdin. Artıq oyuna start verildi. Bugün çox çətin bir missiya ilə üzdədir Xəzər Lənkəran. Artıq Skarlataki var. Biz həmişə uca boylu oyuncuların çatışmazlığından şikayət edirdik. Bu dəfə Səlahiyyət Ağayev. Yeri gəlmişkən, Ramil, əsas diqqətimi çəkən məqam son vaxtlarda, frikiklərdə, standartlarda daha çox Elnur Cəfərovun bunu yerinə yetirməsidir. Əlbəttə, bu müsbət bir haldır. Əlbəttə, sözsüz. Ağabalağın ötürməsi, Skarlağın başla zərbəsi, Elnur Cəfərov. Əllə oyunun haqqında iddialar var, hakim davam deyir. Coşkun Diliyev topu sata bilmir, Tural Cəlov onu qabaqlayır, top meydandadır. Tural. Turalın asması, burada heç kim yoxdur. Amma Sanko yoxlaya bilər. Uzaqdan zərbə top qapın yanından keçir. Çox yaxşı təmsdə başlayıb Qəzər Lənkəran. Ramil, amma topu saxlayıb, hər halda qərar verib, ondan sonra zərbə də vurmaq olardı. Çünki heç kim mani olmurdu Alfred Sankoya. Yəqin ki, Elbrus Məmmədovun səsi gedir efirə. Turala durmadan tapşırığını verir. Şübhə üçün diqqətdə saxlamağı tapşırır ona. Diniyev, zərbəsi Tomic. Üçüncü dövrənin ən yaxşı qapçısı Vyacheslav Tomic. Gələn zərbələrin nisbəti və sevlərin nisbətinə görə sözsüz ən yaxşı qapçılardan biri. Daşdəmirov, Coşkun Diniyev, Sankonu izləyir. Topu qazandı Xəzər Lənkəran və Sadiq Tonkara ilə irəliləyir. Cəfərov, Tonkara. Tonkara sürət yığır. Tural dəstək verir sağ cinahdan. Tonkara ilə iki topladı. Oynaya bilər Turalla. Ay, yıxıldı Tonkara amma ötürməsi etdi Turalla. Turalın asması. Elnur Cəfərov. Amma maçın hələlik ən təhlükəli vəziyyəti kimi qeyd eləmək olar bunu. Xəzər Lənkəranın vəziyyətlərindən söhbət gedirsin. Bəli, bəli. Mən olduğum zonadan Elbrus Məmmədovun demək olar ki, hər bir jestini görmək olur, amma Kaxabers Xadadze o qədər də yox. Necə də o reaksiyalara? Eyni ilə Elbrus Məmmədov kimi demək olar ki, simmetrik olaraq eyni nöqtələrdə qalıblar və bir dəqiqə komandalarını nəzarətsiz saxlamırlar. Ümumiyyətlə, bu hər iki məşqçinin tərzidir. Onlar skamikada oturub dincəlməyi sevmirlər oyun zamanı. Məmmədov, Elvin, geri ötürmə. Elvin Məmmədov yenə də topladı. Solda Şviçis var, Elvin Məmmədov. Rahatlayır topu özü üçün. Tom işlə təkbədəş qalır, hələ də top Elvin ayağındadır və Asus Məmmədov topu qapıdan keçirdi. İnterin artıq ikinci həmləsi, qapıya yaxınlaşdı ikinci dəfə İnter və İnter hesabı açıq. Bu qol mənə Muharrem'in vurduğu qolu xatırlatdı. Bu dəfə yerini yetirir korneri, yerlə başladılar. Tonkara'nın asması Skarla, heç bilmədi topa. Davam edir Xəzər Lənkəran ucumu Sanko. Ezakoli, yenə də Diniyev, Elnur Cəfərov topu burada qazana bilərdi, amma Stankovic ona imkan vermədi. Daha bir cəhd, yoxdur qayda bozuntusu, yerdə başlı oynadı Asif Məmmədov. Çox maraqlı. Və Ağabala Ramazanov boşluqda açıldı sağ cinahdan. Ağabala topladı. Bir futbolçudan yayındı. İkincisindən də yayına bilir. Ötürməsi etdi Elnur Cəfərov. Elnur! Əla düşünülmüşdü. Pis də yerinə yetirmədi, amma hədəfdən bir qədər yayındı. Olduqca incə zərbə idi. Ehtiyat oyunçular skamyasında vəziyyətlə yerdədir, Amil. Sakitçi idi. Təkcə Elnur Cəfərov. Kənarda İstər Inter'da da təşkilisi Kaxabers Xadadze, bir digər futbolçular hamısı öz yerlərindədir, amma Xəzər Lənkəran iki futbolçu üstün hərəkətlər nedir? Bunlar İlqar Ələkbərov və Kamran Abdullazadədir. Şübhəsiz. Elvin Məmmədova da oraya ötürmək onu izləyir Rasim Ramaldanov və daha bir qayda pozuntusu.
Bu yəqin ki qoldan götürülən ibrət dərsi idi. Diniyev. Yaxşı ötürmə müdafiənin arxasından Arif Daşdəmirov təkbətək qalır demək olar ki Tomiçlə, amma topu saxlaya bilmədi özü üçün yaxşı formada və Elvin Mirzəyev özünü yetişdirərək topu qapı xəttindən çıxartdı. 1-2 saniyə ona kifayət etdi ki, belə bir hücum düşünsün. İstifadə etdi. Xəzər Lənkəran ümumiyyətlə komanda olaraq tam şəkildə irəli getməsindən istifadə etdi və çox dəqiq bir ötürmə verdi. Elvin Məmmədov. Atması. Başla zərbə çıxacaqdan top qapı xəttini tərk etdi. Və fasilə. Xəzər Lənkəran 1-0 hesabı ilə geridədir. 2 fasilədən sonra yenidən görüşürük. Beləliklə fasilə bitdi. Xəzər Lənkəran TV, Xəzər Lənkəran Inter maçının ikinci hissəsindən yayıma başlayır yenidən. İlyas top istəyir sol cinahdan, ona ötürülmədi top. Xəzər Lənkəran sağ cinahla davam edir. Kamran Abdullazadə ötürməsi Turala, Turalın asması Ağabala yüksəldi. Əla zərbə idi. Başla Ağabala. Düz 9-luğu nişan aldı və Səlahət Ağayev topu çıxartdı. Sərt oynadı ona İlyasın ayağına. Arif Daşdəmirov dərhal indi Zəfərov başlayır oyuna. Yaxşı gördü Ağabala Rahidi. Rahid topladı. Sağ cinaha. Turala doğru ötürmək. Kamran Abdullazadə açılır. Sağdan Rahidlə oynayır Tural. Rahidin zərbəsi top qapının üstündən keçir. Kapitanın ifasında belə zərbələrin uğurlu olduğunu da görmüşük biz. İndi yanında Adrian Skarlataki var və ondan qısaca soruşaq necə oyun keçdi? How it was after long injury? Yes, I came after 4 months of injury. I feel good now. I have just problem physically. Problem is normal, but I feel good and starting from next game I want to play all the games. For me it's very important. But I feel sorry for this result. It's still not finished. I hope we will not lose this game. Scarlett söylədi ki, əlbəttə çətin idi uzun müddətli zədədən sonra meydana daxil olmaq, meydanda mübarizə aparmaq. Fiziki cəhətdən çatışmazlıqlar var, amma artıq növbəti oyundan Scarlett söz verir ki, 90 dəqiqə meydanda mübarizə aparmağa hazır olacaq. Nəticəyə görə üzrxahlıq edir azarkeşlərdən və ümid edir ki, komandanın işləri yaxşılığa doğru gedəcək. Özü ilə hər şey qaydasındadır yəqin ki. Qaydasındadır, sadəcə gücü bir hissəyə yetdi. Skarlan özü də buna etiraf edir və artıq növbəti oyunlardan daha yaxşı mübarizə aparmağa söz verir. Bir qədər qızışıb Xəzər Lənkəran, internetində isə daha bir əvəzləmə hazırlanır. Junior Nildo daxil olacaq meydana. İlyas Səfərzadə topu saxlayır. Sadio, geri ötürmə Sanko. Rahid. Ağabala! Yerindən zərbə. İlk hissədə Elnur Cəfərovdan izləmişdi belə bir zərbə. Və bu zərbə də hədəfdən yayınır. Xaotik xarakter daşırində oyun. Komandalar... Hər iki komanda top özündə çox saxlaya bilmir. Və internetində daha bir Xəzər Lənkəran keçmiş oyuncusu Nizami Hacıyev daxil olmağa hazırlaşır meydana. İndi Elmin Məmmədov topu saxladı. Onun zərbəsi. Və ikinci gol. Xəzər Lənkəran qapısından keçdi. Yenə də Elmin Məmmədov iştirak etdi bu hücumda. Bu dəfə Arif Daşdəmirov topu qapıdan keçirdi. 2-0. Hesab dəyişdi. 0-2. Komandamızın qapısından topu Inter'in 21 nömrəli futbolçusu Arif Daşdəmirov keçirir. Dördüncü hakimin əlindəki tabloya baxırıq. 3 dəqiqə. Son 3 dəqiqə. Maçın əsas vaxtına 3 dəqiqə əlavə olundu. Xəzər Lənkəran Azərbaycan Kubokundan son 3 dəqiqə ayırır. Yalnız nəticə və oyun göz qabağındadır. Komanda çalışdı amma... Aslan İsmailovun zərbəsi. Üçüncü top. Xəzər Lənkəran qapısından keçdi. Hesab dəyişdi. 0-3. Onun müəllifi Əfran İsmailov. Əndəki boşluqla ilərlədi Əfran. Əlbəttə, bu qədər boş zona artıq futbolçuya da zərbə vurmaq üçün maksimum imam verir. Və Əfran İsmailov da hiss elədi ki, artıq vurmaq olar.
yine de müsbət bir məqamdır gördünüz mü? Komanda, artık her şey bəllidir ama komanda oynayır. Nəsə eləməyə çalışırdı olma meydanda. Bunun özü də haradasa mənfilərin, çoxlu mənfilərin içində bir kiçik bir müsbət. Və budur, oyun sona çatdı. Bizimlə olduğunuz üçün çox sağ olun. Sizinlə sağlaşırıq, həmişə futbolda.